Reala baxırsınız. Kür çayının Salyan rayon ərazisindən keçən hissəsinin üzərində müasir tipli su nasos stansiyası tikilib və qeyd edim ki, bu nasos stansiyası vasitəsilə Sabirabad rayonunun qış otlaqlarının suvarılması həyata keçiriləcək. Qeyd elədim az öncəki müasir tipli su nasos stansiyasıdır və bu nasos stansiyanın tikilməsində də təbii ki, müəyyən işlər gedib və hal-hazırda da qeyd edim ki, son tamamlama işləri gedir. Ümumiyyətlə inceliklərinə qədər burada baş verən işlərin bizə hal-hazırda müsahibim məlumat verəcək. Xosrov İmaməliyev Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin rəsmisidir. Baş mühəndis olaraq çalışıb bu layihənin icrasında. Xoş gördük Xosrov müəllim. İlk öncə istəyərək qeyd edəyəsiniz ki, necə bu proses baş verdi, hal-hazırda hansı mərhələdədir? Yəni son tamamlama işləri gedir, amma yenə də bilmək maraqlı olardı. Təşəkkür edirəm, çox sağ olun, var olun. Hal-hazırda biz həqiqi Sabirabad və Salyan rayonunun qış otaqlarının meliorativ tədbirlərinin görülməsi obyektində, tərkibində inşa olunmuş nasos stansiyasındayıq. Bu unikal bir obyektdir. Respublikada yeganə belə bir məsələləri həll edən obyektdir ki, yəni suvarma suyu duruldulmuş şəkildə sahələrə veriləcəkdir. Bu hal-hazırda dayandığımız sahə Kür çayında su qəbul edici qurğu sayılır. Kür çayından su qəbul olunur və getdiyimiz bu sahədə də suyun deməli qarşısını kəsməkdən ötəri qapılar qoyulmuşdur, lazım olanda təmir işləri bərpası aparmaqdan ötəri. Hal-hazırda arxamızda bəli, burada gördüyümüz deməli qurğu ondan ibarətdir. Amma bunun altında da, bu yolun altında da istiqamətləndirici su kanalı vardır. Bu vasitəsilə su daxil olur 6 ədəd su duruldurucu qurğuya. Duruldurucu qurğular da qarşımızda gördüyümüz kimi. Bəli, bu su daxil olandan sonra su burada durulur. Durulandan sonra durulmuş su nasosun su qabiliyyəci hissəsinə daxil olur. Amma çökmüş su isə, orada lil isə, orada drenaj nasos stansiyası vasitəsilə təzəldən Kür çayına ötürülür. Hal-hazırda biz buradan baxdıqca görürük ki, nasosun həqiqi mənada su durulmasının əhəmiyyəti böyükdür. Yəni, gələcəkdə bu sahələrdə, bu Sabirabad rayonunun 15.950 hektar sahəsinin suvarılması üçün nəzər tutulmuşdur. Burada böyük gələcəkdə aqroparklar yaradılacaqdır, müasir suvarıcı texnikalar tətbiq olunacaqdır. Bunlar isə tələb edilir su durulmuş şəkildə verilsin və abadanlıqların ömrünü uzatsın. Bu nöqtə nəzərdən də hal-hazırda bu müasir abadanlıqla təsis olmuş nasos stansiya o funksiyanı tam şəkildə yerinə yetirir. Nasos stansiyasının daxilində 12 ədəd nasos vardır. Hərəsinin gücü 550 kilovat gücündədir. 3 ədəd transformator yarım stansiyası vasitəsilə qidalanır, 4 megavat gücündədir hər birisi. Buradan qəbul olunan su 1800 diametrli borular vasitəsilə 3 kilometr 247 metr məsafəyə nəql olunur və orada tənzimləyici, təzyiq yaradıcı baseyna, su qəbul edici qurğuya verilir. Oradan isə 15 kilometr 280 metr uzunluğunda su nəql edici magistral kanal vasitəsilə bu sahələrin suvarılmasını təmin edilir. Yalnız bu magistral kanalla iş bitmir, bundan suvarmanı təmin eləməkdə ötəri 30 kilometr, 31 kilometr demək olar ki, uzunluğunda suvarıcı kanallar ayrılır. Digər tərəfdən torpaqların suvarılmasında alınan diren sularını nəql eləməkdə ötəri obyektdə 2 ədəd drenaj nasos stansiyaları qurulmuşdur. 2 aqregatdır və 3 aqregatdır. Bunlar vasitəsilə torpaqlardan sızma, diren suları açıq və qapalı şəkildə yığılaraq nəql olunur yuxarı Milmoğan kollektorinə, onun vasitəsilə dənizə axıdılır. Bu obyektin unikallığı bir də ondan ibarət ki, burada qəbul olunan nasoslar iqtisadiyyat cəhətdən səmərəlidir, enerji qənaət eləmək qabiliyyətinə malikdirlər, özləri də vertikal vəziyyətdə duran nasoslardır və bunların avtomatik rejimdə işləməsi təmin olunmuşdur. Bu, Respublikada tikilən unikal bir obyektdir ki, uzaq məsafədən nasosları idarə eləmək mümkündür. Yəni, işə salmaq və işdən dayandırmaq mümkündür. Bu isə həqiqi mənada nasosun bugünkü gündə bütün müasir tələblərə cavab verməsindən xəbər verir. Obyektin artıq tikintisi demək olar ki, başa çatmışdır. Son tamamlama işləri getməkdədir.
Xosrov müəllim, bilirik ki, nasosxanaların çalışması üçün yəni müəyyən qədər enerji sərfiyyatı, enerji sərf olunur və bu zaman bu sistemi necə hazırlamışsınız? Əlbəttə ki, nasos stansiyasının əsas göstəricilərindən birisi ondan ibarətdir ki, enerjiyə qənaət eləmək. Ona görə də bugün alınan nasosların özlərinin xoda işə salınıb, işdən dayandırılması o qənaət rejimində istifadə olunur. İdarə etmə sistemləri bir neçə qənaət sistemində işləyir. Yəni, ehtiyaca uyğun olaraq mühərriklərə verilən güc artırıla bilir, azaldıla bilir. Bu isə enerji sərfinə qənaət deməkdir. Bu çox əhəmiyyətli, aktual, müasir dövrdə tələb olunan bir məsələdir ki, bu gördüyünüz bu gözəl obyektə həll olunubdur bu məsələlər. Ümid varam ki, bu obyektin vasitəsilə Respublikamızın çiçəklənməsinə elə böyük töhfə verən, bu 16 min hektar sahənin suvarılmasını təmin edən belə bir gözəl obyektin tikintisi hər kəsin ürəyincə olacaqdır. Hamısının möhtərəm prezidentə böyük təşəkkürləri olacaqdır. Bu ilan müəyyən düzlərə suyun gəlməsi, orada bərəkətli torpaq sahələrinin suyla təmin olunub, gözəl bitki sahələrinin yaradılması, böyük bir nedənlər inkişafa dəlalət edir. Təşəkkür edirik sizə və uğurlar arzulayırıq. Qeyd edim ki, Kürçay üzərində hal-hazırda artıq tikintisi başa çatmaq üzrə olan nasos stansiyadayıq və bu ərazilərdə, ələxüsusdə Sabirabad rayonunda qış otlaqlarının suvarılmasında işlər demək olar ki, bir xeyli asanlaşacaq və buna görə də təbii ki, böyük təşəkkürlər düşür bu cür nasos stansiyaların, xüsusda yerli mütəxəssislərin cəlb olunması ilə tikilib həmin bu nasos stansiya və fermerlərin də təbii ki, əkin biçinlə məşğul olan insanların ürəyincədir. Bu da təbii ki, qeyri-neft sektorunun daha da inkişaf etməsinə gətirib çıxaran bir amildir. Belə gün ərzində xəbər olan tələbatınızı çalışın, reallıq edin.